dövlət və özəl qurumlarında müharibə veteranlarına çox böyük diqqət göstərilməlidir. Onları incitməməlidirlər. Onların hüquqları pozulmamalıdır. Burada Ağdam rayonunda bütün aidiyyəti qurumlara öz göstərişimi verirəm. Həm dövlət, həm də ki özəl. Veteranların işlə təmin edilməsi, onların sosial problemlərinin həlli, onlara qarşı ədalətsizlik qətiyyən qadağandır. Ümumiyyətcə, ədalətsizliyə qarşı bir mübarizə aparır. O cümlədən qan tökmüş, vətənini müdafiə etmiş, əlil olmuş, yaxınlarını itirmiş insanlara xüsusi diqqət göstərilməlidir. Bu dövlət siyasətidir, mənim tələbimdir, hər şey ədalətli olmalıdır. Ədalət olmalıdır. Əziz izləyicilər, deməli, bu günləri biz şəhid ailələri, əlil və müharibə veteranlarının müdafiəsi ictimai birliyinin ərazisindəyik. Bu ərazi mübahisəli məsələyə çevrilib. Xəzər kanalında Sənan müəllimin 2 gün öncə Nursularla bağlı yayımladığı yayımın davamıdır. Bu barədə biz də öz Ali Başkomandanımızdan və xalqımızdan xahiş edirik ki, bu məsələyə diqqət ayırsın və bu məsələ ilə bağlı öz dəstəyini bizə göstərsin. Mən şəhid ailələri, əlil və müharibə veteranlarının müdafiəsi ictimai birliyinin mətbuat xidmətinin rəhbəriyəm və yaxınlaşıram şəhid ailələri, əlil və müharibə veteranlarının müdafiəsi ictimai birliyinin sədri Tahir Məmmədova və digər heyət üzvlərinə, hansı ki, pandemiya ilə əlaqədar bir çox adam yığışa bilərdi bura. Pandemiya ilə əlaqədar qanunlara riayət edib bir hissəsini, hansı ki, doğrudan da əməyi keçmiş bu işdə o adamların fikirlərini öyrənmək istəyirik. Tahir müəllim, buyurun, özünüzü təqdim eləyin və özünüz bir balaca izah verin bu işə. Mən Azərbaycan Respublikasının şəhid ailələri, əlil və müharibə veteranlarının hüquqlarının müdafiəsi ictimai birliyinin sədri, 1-ci Qarabağ müharibəsinin, 2-ci Vətən müharibəsinin iştirakçısı, 2-ci qrup Qarabağ qazisi, Azərbaycan bayraqlı ordenini igidliyə görə medalla təltif edilmiş və Qubadlı Zəncilərin azad olması ilə bağlı medalla təltif edilmiş Məmmədov Tahir Yaqubovlu. Hal-hazırda biz bu günləri durduğumuz məkan 1998-ci ildə Azərbaycan Respublikasının ulu öndərimiz Heydər Əliyev tərəfindən bizim təşkilata ayırdığı torpaq sahəsidir. Bura yerləşir Bakı şəhər Xətai rayon Nobel prospekti 139C-də 15 sot torpaqdır. Onun 3 sotu başqa bir şəxsə aiddir, sənədli. 12 sotu isə bizim təşkilatın qərəcək yeridir. Və bu qərəcək yeri ilə bağlı biz bu günləri 20 ilə yaxındır mübahisəli məsələ hələ də bitmir və hesab edirik ki, bu günləri biz Azərbaycan Respublikasının prezidenti Ali Başkomandan İlham Əliyevə müraciət edək. Çünki İlham Əliyev Ali Başkomandan olaraq, Azərbaycan Respublikasının prezidenti olaraq bütün xalqın daimi dəstəyində olur və qanuna, ədalətə, Azərbaycan Respublikasının konstitusiyasına qarşı çıxanların arayır, axtarır, tapır və bir sözündə qeyd edeyim ki, cənab prezident hər zaman deyir ki, mənim xəbərim olmadığı məsələlərlə məni agah eləyin, mən məsələləri vaxtında tədbir görüm. Və biz bu günləri, cənab prezident, sizə üz tuturuq. 50 min Azərbaycan Respublikasının şəhid ailələri, əlil və müharibə veteranlarının müdafiəsi ictimai birliyinin üzvü var. Bunlar kimlərdən ibarətdir? Azərbaycan Respublikasının ərazi bütövlüyü, vətən müharibəsi, demək ki, 2 aprel 2016-cı il Lələtəpə döyüşü, ümumiyyətcə Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda əlil və şəhid olmuş müharibə veteranı adı statusu qazanmış şəxslərdən ibarətdir. Cənab prezident, biz bu günləri bu durduğumuz mövqeydə Nobel prospekti 139C ünvanda Xəzər TV-nin demək ki, arxa hissəsində yerləşən bu torpaq sahəsini bizə ulu öndərimiz Heydər Əliyev tərəfindən ayrılmışdır. Lakin Bakı şəhər icra hakimiyyətinin balansında olanda biz bura sərəncamla sərəncam almışıq.
2008-ci ildə əmlak məsələlərinin dövlət komitəsinə balansına verilir. Nümayəndələr tərəfindən Azərbaycan Respublikasının ərazisində olan TÜSİAP deyilən bir müəssisənin, yəni Türkiyə Beynəlxalq İş Adamları adı altında fəaliyyət göstərən FETÖ-çular və Nurçular tərəfindən demək, rüşvət yolu ilə bu torpağı əmlak məsələlərinin dövlət komitəsi tərəfindən onların adına çıxarış verilib. Hansı ki, onlar bu ərazini tanımır və bu ərazidə də olmayıblar. Çünki bu gördüyünüz zabor, bu gördüyünüz daş misarla çəkilmiş zabor, beton zaborların hamısı Azərbaycan Respublikasının demək, şəhid ailələri, əlil və müharibə veteranlarının vəsaiti hesabına tikilib və bizim burada demək, üzvümüz var, ustadır, həm də təsərrüfat şöbəsinin müdürü Qəzənfər Hüseynovun əlləri ilə bu kubiklər qoyulub və bura kommunikasiya xəttləri, kommunikasiya, işıq, su, kanalizasiya xəttləri üçün texniki şərtlər alınıb 2005-ci ildə. Lakin buna baxmayaraq, biz əmlaka müraciət edirik. Əmlak 2008-ci ildə balans saxlayıcı kimi əmlakın balansına verir. Əmlak bizə cavab verir ki, mənim balansımda belə bir yer yoxdur və sonra mən eşitdiyimə görə 500 minə bunu Nurçulara satır. Hazırdan Nurçular bu durduğumuz ərazini 1,5 milyon dollara satışa çıxadıb və özləri burada yoxdur. Keçmiş TÜSİAP-ın nümayəndəsi olan yüksək rütbəli Türkiyə Respublikasının zabitləri, demək, Nurçu adlanan, FETÖ-çu adlanan bir şəxslərdir. 5 nəfərdən ibarətdir. İkisinin adı yadımdadır. Əzimi, bir də Sərcuqdur. Qalanları yadımdan çıxıb. 2008-ci ildən bu günə qədər bu mübahisə öz həllini tapır. Yəni, onların özləri İngiltəriyə qaçıb gediblər, onların burada nümayəndəsi var. Həmən nümayəndəliyə onlar alqı-satqı müqaviləsi veriblər yalandan və onlar da 1 milyon yarıma buranı satışa çıxadıblar. Bu satışın qabağını biz alırıq və sizdən, cənab prezident, cənab Ali Başkomandan, biz sizdən xahiş edirik. Bizim hüquqlarımızı siz qoruyasınız. Yəni, biz hal-hazırda yerli apellyasiya məhkəməsinin birinci məhkəmə, ikinci məhkəməni uduzmuşduq. Ali məhkəməyə vermişdik. Ali məhkəmə işi geri qaytarmışdı apellyasiya məhkəməsinə. Apellyasiya məhkəməsinin sədri İmam bəy və onun yanında olan hakimlərdən Saadət Səlimova, Ayda Hüseyin, rəhmətli Xətai məhkəməsinin sədri, Allah rəhmət eləsin, dünyasını dəyişib, Nazim müəllim, Mehdi Kazımov, apellyasiya məhkəməsinin hakimi burada buraxılmış prosessual qanun pozuntularına yol veriblər. Hazırda 10 gün bundan qabaq apellyasiya məhkəməsi, ali məhkəmədən geri qayıdan işə apellyasiya məhkəməsi yenidən qərar qəbul etdi əmlakın xeyrinə, yəni Nurçulara çıxarış düzgün verilməsin müəyyən edib. Əvvəla istifadəçi, icarəçi biz olmuşuq. Bu hərraca çıxarılırsa bizə satılmalıydı. Amma çox təəssüf ki, Subutik üzərində bunu Nurçulara satıblar və Nurçular da bu günləri ünvana görə əlində çıxarış. Yalnız gündə bir klient göndərir bura. Yəni torpaq alveri ilə məşğul olan bir şirkətə demək, general divergence verib, alqı-sat gəlib onların adına və 1,5 milyona satışa çıxadıblar. Mən istərdim ki, Ulu Öndər tərəfindən bizim təşkilata hədiyə verilmiş bu torpaq sahəsinin cənab prezident siz müdaxilə edəsiniz, nəzarətə götürəsiniz və bu Xəzətevinin yanında yerləşir və bizim sizdən xahişimiz odur ki, qabaqçı çəkilişlərdə göstərilib bizim təşkilat hər zaman sizin yanınızda olub, sərəncam fərmanlarınıza xidmət edib, Azərbaycan Respublikasının konstitusiya qanunlarına hörmətlə yanaşmışıq, bütün dövlət tədbirlərində iştirak etmişik, dövlətimizin yanındayıq, Azərbaycan Respublikasının vətən müharibəsi başlayan zaman ilk dəfə bizim təşkilat qazilər taburu kimi vətən müharibəsinin iştirakçısı olub, mən özüm də onların komandiri olmaqla, demək, biz cəbhə bölgələrində, ön cəbhədə, hücumda, ön cəbhədə Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda xidmət etmişik və birinci, ikinci Qarabağ müharibəsinin iştirakçılarıyıq. Biz də qaziləriyik və bizim çox sayılı şəhid alilərimiz var, müharibə veteranlarımız var və biz ümumi kontingentin, 50 min kontingentin adından sizdən xahiş edirik, cənab prezident. Bizim bu işi müdaxilə edəsiniz. Yoxsa bu torpağın... Bu çəkişmə tarım əllim, nə qədər müddətdə davam edir? Çəkişmə 20 ilə yaxındır müdaxilə edir. Bildiyiniz kimi 98-ci ildə Ulu Öndər tərəfindən bu torpaq bizə hədiyə verilir.
və ulu öndərin göstərişi əsasında rəhmətli Xətai rayonu icra başçısı Gündüz Cəlilov tərəfindən bu torpaq bizə verilib. 2008-ci ilə qədər Bakı şəhər icra hakimiyyətinin balansında olub. 2008-ci ildə Bakı şəhər icra hakimiyyətinin balansından bu torpaq çıxarılır, əmlaka verilir və Kərəm Həsənovla Kərəm Həsənovun əlaltıları, nümayəndələri bu torpağı Subutik üzərində hərracla Nurçulara, Fətoçulara satır. Yəni bunlar TÜSİAP deyilən o dövrdə. Mən bu üçün deyə bilmirəm. O dövrdə TÜSİAP deyilən qurumun nümayəndələrinin 90% Nurçular, Fətoçularıdır. Təşəkkür edirik. Biz inanırıq ki, sizin səsinizə səs verən çox qazilər, veteranlar, şəhid ailələri olacaq. Biz də onlara qoşuluruq. Buyurun, siz özünüzü təqdim edin. İdarə heyətinin üzvü Mən də Hacı Məhəddin Hümbətoğlu, 2-ci qrup Qarabağ 50. Və bu sözü gedən bu ərazi 20 ildir ki, bu söhbətlər gedir. Yəni, məhkəmələr olub, neçə dəfələrlə məhkəmələrdə iştirak eləmişik. Yenə də bu nurçular öz, o necə deyir belə, iğrənc əməlləri ilə nəyin vasitəsi ilə, nə bilim pulla, nə bilim oyunlarla onların xeyrinə çıxardırılıbdır. İndi biz üzümüzü tutub sizə Ali Başkomandan İlham Əliyev cənablarına müraciət edirik. Bu qanunsuzluqlara son qoyasız. Necə deyirlər, bu şəhid ailələrinin haqqı yeyilməsin, biz sizə güvənirik. İdarə heyəti kimi, bir qazi kimi, veteran kimi, hələ mən eşitdiyimə görə bu əmək, sizin də əməyiniz olub. Bəli, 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 bizim də əməyimiz olub. Bu öz vəsaitimiz hesabına, bu zabor nə var, bunun hamısını özümüz daşıdıq, kubikidir, palçığıdır. Bunun hamısını özümüz zəhmətimiz üzərində, bax, bunlar hamısı tikilibdir. İndi təzdən bunlar gəlib, nurçuların əli ilə, nə bilim, hansısa oyunbazların əli ilə, bunu şəhid ailələrin əlindən almaq istəyirlər, qazilərin əlindən almaq istəyirlər. Yəni, milyon yarım. Yığışacaq yerimiz buradır, qurban yerimiz buradır. Milyon yarım dollar. Qurban bayramında, tədbirlərdə. Necə dərlər deyir, biz, hansı məmuru dinləyirsən deyir, biz sizə boşluyuq. Amma əlimizdən torpaqlarımızı da alıb satırlar. Az qalırlar əynimizdən, əynimdəki baltalar da qərar çıxatsınlar ki, bu sizin deyil, başqasındır, verin ona. Amma yalandan deyirlər, biz sizə boşluyuq. Hər yerdə deyirlər ki, biz sizə boşluyuq. Hanı, nəyi boşlusunuz? 50 min şəhid ailəsi, 50 il veteranın torpağını alıb satırsan, Xəzərin otayında hansısa bir Nurçuya, Fətoçuya, quldur bir dəstəyə satırlar. Tahir müəllim, qeyd edeyim ki, ulu öndərimiz də, cənab prezidentimiz də hər verdiyi 10 sərəncamla 5-i, 6-sı bu təbəqədən olan insanların xeyrinədir. Məmurlar bunu icra eləmirlərsə, demək onların haradasa... Biz də məmurlardan söhbət edirik də, dırnaqarası məmurlardan deyirik. Bəli, dırnaqarası məmurlar haqlı narazıçılığa səbəb olur. Yüksəkdir. Və bu günləri cənab prezidentin dünyada heç kimin inanmadığı bir vətən müharibəsini 44 gündə bitirdi. Biz cənab prezidentin ətrafındayıq, hər zaman ətrafındayıq. Biz cənab prezidenti həmişə hər zaman dəstəkləyirik. Və biz cənab prezidentin prezident seçkisində, son prezident seçkisində də biz ona dəstək olmuşuq. Bu barədə təşəkkürnamə almışıq. Biz yəni seçki dairəsindən təşəkkürnamələr də verilib bizə. Biz Yəni, demək Azərbaycan bayrağı ordenlisiniz bildiyimə görə. Bəli, bəli. Xətainin fəxri vətəndaşısınız. Xətainin fəxri vətəndaşım, vətən müharibəsində görə İgidliyə və Qubadlı Zəngilan medalları ilə təltif edilmişəm. Bizim şəhid ailələr də var burada. 20 ildir biz eyni söhbətləri eləyirik, hələ də bunun həlli tapılmır. Ona görə də böyük son qərara gəlmişik ki, yalnız cənab prezident bizə dəstək olmalıdır bu işdə. Buyurun siz də. Şəhid ailəsi Abdullah Cavanşir Hüseynoğlu. 20 ildən artıqdır ki, bu çək-çevir gedir, hələ də bu öz həllini tapmır. Mən möhtərəm prezidentimizdən xahiş edirəm, özü bu məsələyə nəzarət yetirsin. Bizim yığınaşlaq yerimiz, bizim dərdimizi, sərimizi deyəcək yerimiz buradır. Onsuz da çöldə qalmışıq, heç bir təşkilat bizə köməkli eləmir. Öz gücümüzə, öz əməyimizə görə burada dayana bilirik. Bunu da bizim əlimizdən quldurbazlar alıb nəsə qazanc eləmək istəyirlər. Qazancı geçsin ayrı yerdə eləsin də, gərək bu şəhid ailələrinin, müharibə veteranların cibindən çıxar da. Bəli, başa düşdüm, təşəkkür edirəm. Siz də idarə heyətiniz kimi bir iki söz deyərdiniz, özünüzü təqdim. Mən Canırov Səxavət Heydərovlu, 1-ci Qarabağ müharibəsi əlli və vətən müharibəsi iştirakçısı kimi
həm də şəhid ailəsi. Mən bir dənə Ali Baş komandanımızdan xahiş edirəm. Bizə bu işdə kömək eləsin. Çünki bu gün müəyyən məmurlar bizim Ali Baş komandanımızın və bizimlə bərabər haqqını tapdalayır. Yəni Ali Baş komandan bizim üçün çox gözəl, nəinki bizim üçün, xalq üçün çox gözəl sərəncamlar verir. Bəli. Amma aşağı təbəqədə olan məmurlar bizim haqqımızı əlimizdən alır. Bugün yenə deyirəm, Ali Baş komandanımızdan xahiş edirəm, bu vaxtda bizə kömək edəsin. Çox sağ olun, təşəkkür edirəm. Faik müəllim, siz də özünüzü təqdim edin. Mən də 2-ci qrup Qarabağ 50 Faik Mustafayev Məhəmmədoğlu. Bu gördüyünüz ərazi zivilliyin içində olan bir yer idi. Bu təşkilatın Tahir müəllimin dəstəyinə, şəhid ailələrinin, Qarabağ müharibəsi əhalilərinin, veteranların köməkliyi ilə bu 20 il müddətinə biz əldə buranı saxlamışıq. Çox təəssüflər olsun ki, dırnaqarası məmurlar, məhkəmələr hələ indiyə qədər bu torpağı öz sahibinə bizlərə vermir. Mən ümid varam ki, Ali Baş komandan İlham Əliyev cənabları bu məsələni qısa bir müddətdə inşallah yoluna qoyar. Mən də ümid varam. Ulu Öndər Heydər Əliyev tərəfindən verilən torpaq, hədiyə olunmuş torpağı bizə qaytaracaq. İnşallah mənim də ümidim var. Allah ölkəmizə, xalqımıza, millətimizə can sağlığı versin, prezidentimizə. Biz də onun sahəsində yaşayaq. Sağ olun. Təşəkkür edirəm. Elçin müəllim, siz Qarabağ qazisisiniz və buraların bütün əməyində sizin lap böyük əməyiniz olub. Sizin sözlərinizdə. Çünki əl əməyinin o mazolu haqqını yemək heç kəsə aid deyil. Buyurun, eşidirik, özünüzü təqdim edin. Mən Məmmədov Elçin, 2-ci qrup Qarabağ 50-siyəm, 1-ci. Demək, buranı biz bir vaxt bura girəndə, yəni burada heç bir şey görsəmirdi. O qədər zibilxanalıq yaranmışdı. Yəni o çox pis, bərbat bir vəziyyətdə idi bura. Hədsiz dərəcədə bərbat idi. Buranı bizə Allah rəhmət eləsin, Ülü Öndərimiz Heydər Əliyev o vaxtı sərəncam verdi Xətai rayonunun icra hakiminə ki, onlara yer verilsin. Onlar da bizə kömək dəstək tutmaqla bu yeri verdilər bizə. Bu yeri verdilər ki, yəni bizi təmizləyin, düzəldin, özünüz üçün qərargah, yəni Qurban bayramında, yığıncaqsa dedi, olanda da yəni bir qurban kəsiləndə tədbirlərdə tədbirləri keçirmək üçün bu yeri bizə paylanması üçün, yəni hər şeydə yəni nə tədbir olduğunda, pandemiyada xeyli yardım elədiniz, mən gördüm. Dövlət sərəncamı ilə olan bir tədbir ərazədə getmək üçün burada biz hamımız yığışırdıq. Yəni toplaşırdıq, buradan qərara gəlib gedirdik. İndi hal-hazır ki vəziyyətdə buranı yenə bizdən alandan sonra yenə Zibilxaniyə göndəriblər. Bizi bura hansısa bir Türksab bilməm nə qurumlar var. Onlar buranı götürüb zəbt eləyiblər, alıblar bizim əlimizdən. Bizi dəfələrlə müraciət eləmişik məhkəmələrə, yerli strüklərə, heç birisi buna şey eləmədən sərəncam verib öz başına çıxartdıqlar qərarlarla. Bizim xəbərimiz olmadan torpağın satılmasını, nə bilim, öz başına qərarlar çıxardılar. Heç kimi də eşitmədən, heç kimi nə əlil sayırlar, nə şəhid ailəsi sayırlar, nə veteran sayırlar, heç bir şey. Elə gedəndə deyək ki, bizim sizə borcumuz var, amma heç bir borclar da yoxdur, heç bir şey borçlu kimi də heç vaxt, heç borçlu da deyirlər. Biz dövlət uğrunda döyüşmüşük. Yəni, dövlətin torpağı, ərazi bütövlüyü Azərbaycan bizim anamızdır, anadan da irəlidir bizə o. Ərazi bütövlüyü anadan irəlidir Azərbaycan torpağının hər bir qərişi. Mən xahiş edirəm möhtərəm prezidentimizdən İlham Əliyev cənablarından bizə burada dəstək olsunlar, bizim əlimizdən bunu almağa imkan yaratmasınlar. Çünki bunu bizim əlimizdən alsalar, bizim yəni olacaq bütün o işlərimizin hamısı normal vəziyyətə getirir ki, olmayacaq. Yəni çox çətin vəziyyət yaranacaq. Səsinizə səs verən çox olar. İnşallah başda Ali Baş komandanımız İlham Əliyev cənabları. Biz ona inanırıq tam. Onun hər bir əmri bizim üçün o böyük bir... Bəli. Biz Ali Baş komandanın ehtiyatda olan əsgərləriyik. Daim. Nə çəkin, nəfəsimiz gedir, gəlir. Hər zaman onun əmri üçün biz hazırıq canımızı qurban verməyə. Ulu öndərimizdən də qalan nəsiyyətə görə bu təbəqədən olan insanların... O qərarın mən şəkilini qoyacam şəxsən özünün imzası ilə, ulu öndərimizin imzası ilə bu təbəqədən olan insanların qayğısına qalmaq, mənəvi dəstək olmaq həm vətənin deyir, borcudur, dövlətin borcudur, vətən
əməl eləməlidir bu şeylərə. Təşəkkür edirəm. Yəqin ki, sizin səsinizə səs verən olacaq. Operatorumuzdan xahiş edirəm, bax bu xarabalığı bir də çəksin. Acınacaqlı bir vəziyyətdir. Çünki bu çəkişmə 20 il gedir. Buranı böyük zibilxanaya çeviriblər və şəhid ailələri, əlil və müharibə veteranlarının müdafiəsi ictimai birliyi tərəfindən keçirilən tədbirlərin bu acınacaqlı şəraitdə heç bir yanı məntəqə sığmayan bir şeydir ki, bu boyda ərazidən istifadə eləyə bilmir. Haqsızlıqlara görə. Təşəkkür eləyirəm. Mən də öz adımdan dövlət başçısına, cənab möhtərəm Ali Başkomandanımız İlham Əliyevə üzümü tutub xahiş eləyirəm ki, bu məsələ ilə bağlı bizə ciddi maraq göstərib o bəzi qurumlara o dəmir yumruğunu, barmağını bir silkələsin. Xahiş edirəm. Sağ olun, çox sağ olun. Bayaq bəhs elədiyim ərazi çöl tərəfdən bu vəziyyətdədir və bu məhkəmə çəkişmələrinlə bağlı bu qazilərin oturduğu bir yerdə yığışdığı, yığıncaq elədiyi yer bax bu cür asfaltın qırağında acınacaqlı bir mənzərədir burada və o tərəfdən bəzi stulları da çıxartmışıq, qoymuşuq yola. Bu məsələ tezliklə həllini tapsa çox yaxşı olar.